Azərbaycanda sentyabrın ikisində gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometrologiya Xidmətindən verilən məlumata görə cənub şəkiləyə əsəcək. Havanın temperaturu gecə 23-26, gündüz 31-35, Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunundan 749 mm civə sütununa dəyinəcək. Nisbi rütubət gecə 60-70%, gündüz 45-50% olacaq. Abşeron çimərliklərində cənub şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində Sumqayıt, Novxanı, Pirşahı, Nardaran, Bilgiyə, Zaqlubada 26-27 dərəcə isti, cənub çimərliklərində Türkan, Hövsan, Sahil Şıxda 27-28 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında isə hava şəraitinin əsasən yağmursuz olacağı gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38, dağlarda gecə 13-18, gündüz 22-27 dərəcə isti olacaq. Siz sentyabrın ikisində olan hava haqqında məlumatla tanış oldunuz. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.